Ümummilli lider Heydər Əliyevin anadan olmasının 93-cü ildönümü münasibətilə Salyanda futzal üzrə rayon birinciliyi keçirilir. Rayon Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə baş tutan yarış may ayının 10-na kimi davam edəcək. Bu müddət ərzində rayonun idarə müəssisə və təşkilatlarının 8 komandası çempionluq uğrunda mübarizə aparacaq. Həvəskar futzalçılar Olimpiya sistemi üzrə yarışacaqlar. Sonda ilk 3 yeri tutan komandalar fəxri fərman və qiymətli hədiyyələrlə təltif olunacaqlar. Qeyd edək ki, birincilikdə ilk olaraq polislərlə təhsil işçiləri üzrə gəliblər. Gərgin keçən oyun asayiş keşikçilərinin üstünlüyü ilə 6-3 hesabı ilə başa çatıb.